Deməli şura 26 nömrəli sual, xətti tənliklər sisteminin sonsuz sayda həlli var deyir. X-in qabağındakını, yəni a/1-in, burada x-in qarşısındakını, yəni a-ya, bərabərdir sonsuz sayda həlli var deyirsən. Y-in qabaq qarşısındakını, y-in qarşısındakına bərabərdir c1-in, c2. Bunu həll eləyəcək və a-nı tapacayıq. Necə edəcəyik, şova? Məsələn, burada tə, sistem əleyə bilərlər də tənasüb eləyə bilərik. Baxın bura, bura tənasüb eləyə bilərik. Düzdür? Deməli, a üsgər 1 vurulsun a üsgər 2 bərabərdir 6a-ya. Bunu açsaq a-nın kvadrat üsgər 3a üsgər 3 bərabərdir 6a-ya. a-nın kvadratı keçədirəm bu tərəfə çıxılsın 3a üsgər 3 bərabərdir 0-a. E, Bircə 6-nı kəsirtdim, ona görə -3-ü yazmışam. Buradan ıı, vuranda 3 toplayanda 3. Müəllim, o 2 eləmir, 3 yerinə. Sərbəstləd. Sərbəstləd 2 eləmir. Ha, deyirəm axı nə yazmışam. Bəli, 2 eləyir. Təşəkkür edirəm diqqətiniz üçün. Ha, vuranda 2, toplayanda 3. Deməli, burda mən Viet teoremi eləyirəm, ya diskriminantı eləyə bilərsən, al bir hakini tapırsan. Biri 1-dir, biri isə 2-dir. <laughs> İndiuşlar bizə a nası qiyməti deyir. İndi baxın. İndi e, bir də indi bu tərəfi görsən yaşılı ilə göstərəm. İndi buranı tənansub edəcəm. 6 * 4 - 1 = 6a * a / 2. 24a - 6 = 6a-nın kvadratı / 12a-ya. E, Burdakilərin hamısını göndərirəm sağ tərəfə. 0 = 6a kvadratı xılsın 12a üstəgəl 6 bərabərdir 0. Mən birbaşa keçitmişəm də. 0 bərabərdir 6 e, deməli neyə? Bu tərəfini 6-ya böləyək. a kvadrat - 2a üstəgəl 1. Vau. Wow. Müxtəsar a - 1-in kvadratı bərabərdir 0-a. a, a - 1 bərabərdir 0-a. a bərabərdir 1. İndi baxaq. Xəllər siz burada a-ya 3 dənə qiymət almışsınız. 1 2 1 dəki 1 Bu bunu bunu birinci tərəfdən aldıq. Buna isə ikinci tərəfdən almışıq. Yəni bura təbii ki biz ortaq cavabı götürməliyik. Cavab olacaq 1. Düzdür? Yəni hər kəs üçün ortaq cavab götürməliyik, 1 olacaq. Niyə ortaq cavab? Yəni sən A-nın yerinə elə bir qiymət qoymalısan ki, bunların üçü də bir-birinə bərabər olsun. Üçü də əgər sən ağlamırsansansa, qarışdırırsansansa, onda a-ya aldığın qiymətlərin hamısını, yəni həm birə, həm ikinə gətir, burada a-nın yerinə qoyub gör hansını qoyanda bunların üçü də bir-birinə bərabər olur. Aydin olur? Yəni bunu bir də yoxlamağa ehtiyac yoxdur deyək. Sonra baxarsan ki, təbii ki ortaq cavab götürəsən. Ortaq götürdüyün cavab yəni üçünü də bərabərləşdirəcək. Aydin oldu? A-nın cavabı nə olacaq? 1. D var. keçək 27-yə. Bunu necə eləyəcək? A nəsə qiymətli tənliklər sisteminin indi baxınuş ola. Yazım ki x bölü = 0, y bölü də 0. Onda mən x-i tapım, 0-dan bölü = götürüm. y-ni tapım 0-dan bölü götürüm. Gəl həll edək. Baxın, tərəf-tərəfə çıxsam y-ni tapacam. Gəl aşağıdan yuxarına çıxaq. Nə olacaq? 2x-dan x çıxanda qalır x. y bərabər k də yerinə qalır bərabər 4-a. Mən artıq nə etdim? x-i tapdım. x nə olmalıdı? 0-dan böyük bərabər. Onda 4-a böyük bərabərdir 0-a, yəni belə şəkildə. Burdan -a böyük bərabərdir, yəni böyük mənfa, böyük bərabərdir. -4, a kiçik bərabərdir 4. 0 bu yerində qalsın. Kəsiram y-i tapmaqla. Onda nə eyniyəcəm? Yuxarı sıraını 2-yə vurram. y-i tapmaq istəyirəm ona görə 2x-də gəl e, izveren etdim sadə. 2x^2y = 2a-ya aşağısıra olduğu kimi qalır. Aşağı e, yuxarıdan aşağına çıxaq. X-ları vurdaq. 2 dənə də x qana qalır y = 2a - 4. y 0-dan böyüdü. Yəni 2a > 4, a > 2. İndi fikirlə, a-nın qiyməti 4-dən kiçik idi, bu da cavabdadirsən. Təbii ki, cavablarımı necə əməliyəm? Birləşdirməliyəm də. E, necə? Yəni bax qamı qoy bura. Bax a, a 2-dən böyükdür. 2-dən böyükdür. Bir 4-dən kiçik bərabərdir, kiçik bərabərdir 4-dən. Qayda nə olur? Şəkildə. Aslında biz tamamilə birləşmə eləməmişik, kəsişmə eləmişik. Yəni iki tərəf cavabı kəsiştirmişik. Geldi 28'e. Bu ne de yazık? Yecanı hərli var yazık. Şurada tənlilər sistemini yecanı hərli var deyilir. Qayda neydi? A1'in A2'ye düzü. Yecanı hərli var. Ee, Nedir? Fərqlidir. B1'in B2'ye düzü. Ama o sənə dediğin qayda burada işlemir. Niye? Çünkü bu o formada verilmiyor. Burada x kvadratı y kvadratları var. Yani burada məsələn a x üstü gəlib b y bərabər c verilsə də onu eləyərdim. Axı burada elə verilmir. Onda burada hansı yox burada ağlıma nə gəlir? Diskriminant gəlir, düzdür? Diskriminant yeganə həlli var nədir? Diskriminant bərabər 0. Yəni kvadratı tənliklərdə. Tam onu gəl burdan x tapaq. x nəyə bərabərdir? a çıxılsın y-ə. Gətirək burada x-in yerinə yazaq. a çıx y kvadratı burada yazıram. a-nın kvadratı - 2ay + y-nin kvadratı bərabərdir nəyə? 3-ə. Çaq. Ə, tiesamə y-nin kvadratını bilin yazmadın. Hə? + y-nin kvadratı bərabər nəyə? 3-ə. Deməli a kvadratı - 2ay + 2y-nin kvadratı bərabər nəyə? 3-ə. İndi burada 2 dəfə kvadrat görürsən. Həm a-nın kvadratını görürsən, həm də y-nin kvadratını görsən. İndi mənə sual versən ki, müəllim, burada biz yenə hansı kvadratə görə, görə biz kvadrat tənliyi qiştik, düzdür? Hansına görə kvadrat tənliyinə baxacaq? Yəni a-ya görə və y-ə görə. Yəqin ki, bu sual ağzınıza gəlir. Yəni bura diskriminant bərabər sıfır olacaqsan, düzdürmü? Amma burada indi, yəni hansına görə kvadrat tənliyinə baxacaqsan? Sual verirəm, kim deyə bilər? A-ya görə, müəllim. Sən A-ya görə deyirsən, başa düşdüm. Y, müəllim. Y-yə görə, bəli. Çoxuncu uşaqlar, sən deyə bilirsən ki, məsələn A-ya görə baxaq, düzdür? Bu A burada ədəddir, dəyişən deyil ki. Məsələn burda bax A parametr yazılıb. A parametr, yəni A ədəddir. Ədəddir o, dəyişən deyil çöl. Təbii ki, kvadratik tənlikdə dəyişənə görə olur da əşam burda idi. Onda gəl bunu düzəldək tənleməsini. 2y-nin kvadratı çıxılsın 2ay + a kvadratı üçü də gətirib burda çıxılsın 3 bərabərdir 0. İndi burada deməli təbi ki p-nin kvadratı çıxılsın 4ac bərabərdir 0. Burda indi a nədir? 2. b nədir? -2a. c nədir bəs? a kvadrat çıxılsın 3. Gətirib burdamızın yerinə yazaq. Ayırdı orda yəqin ki

a da nə bərabərdir kökün altında 6 altı. + minus müsbət deyəndə görə müsbət kök altında altı 6 götürəcəm. Bunun cavabını yekşağı çıxdıracam. Ha, görəsən. Aytdım oğ. Suaz var ki, məsəl. Varsaq o tam bilin soruşum. Geçen növbəti suala. Bu da eynisidir. Gəlin bunu siz yazın. Gəlin 29'u siz yazın görək. Sonra 28-29 eynidir. Bunu kestik. 30 numaralı suala. 30 numaralı suala bakır. 30 numaralı suala. alpha parametrin hansı qiymətində bu tənliklər sisteminin hansı tərqidirsin? Bu tənliklər sisteminin həllinə uyğun olan nöqtə, həllinə uyğun olan nöqtə nə deməkdir? Həllinə uyğun olan nöqtə, bu, bu nə deməkdir? Yəni bunun həlli x y deyil, əzizim. Yəni bunun uyğun olan nöqtəni yəni x y nöqtə, yəni o x y bu düz xəttinin üzərində olar. Bu düz xəttin üzərində olaraq nə demək? Yəni bunun üstündə olar nə deməyidi? Yəni o x y-ni gətirib bunun yerinə yaza bilərsən. Yastan, yəni bu doğru bərabərlik olacaq. <coughs> Ondan eynilə. Gəldik burada x y-ni tapaq, gətirib burada yerinə yazaq. Bu qədər sadədir. Deyinəc. Tərəf-tərəfə çıxaq, tərəf-tərəfə belə toplayaq y-lər getsin. Tərəf-tərəfə toplayaq. Y-lər getdi oldulanda 4x = 4a x neye beraber de a'ya. E Allah x'in yerine a yazdı. İndi çocuklar tərəf tərəfə çıxaq. Tərəf tərəfə çıxanda x'lər uçacaq. Olacaq nə? 6 y. Bərabər 3 adan ara çıxanda olacaq 2 al. Hər tərəfi 2'ye bölək. 3 3 <coughs> y neye beraberdi? A ya. Y de beraber neye? A bölünsün 3 3'e.

Geldi 32'ye. 32, 32 nömrəli suala bakıyorum. Gəlin birinci verim özgüz tapın. Ne eləyə bilirsiniz eləyin sonra mən izah edeyim. Kimi sən əsr fikri var tapıb kim sən əsr? Tapmamışsa mən izah edirəm başlayalım. Mən birincini tapdım. Ən mədəni cəhətdə. Gəl məsələ baxaq A bəndinə görə A bəndinə nə deyir? Deyir n = 2 olduqda tənliklərin qrafikləri OY oxu üzərində kəsişir. İndi fikirlərin uşağılar. Mən bunu sizə e baxın qısa olaraq qaydanı deyim, sonra izah edəcəm niyə sə. OY oxu üzərində kəsişir deyəndə x-in yerinə 0 qoy. Gəl indi bunu mənasını üçün təsvir eləyim. Bunların qrafiklər axı düz xəttdir, düz deyilsə uşağılar. Yəni bu qrafiklər düz xəttdir. Deyir ki, OY oxu üzərinə kəsişir. İndi göstərəcəm o kəsişməsinə yəni. Baxın. Sağ olsun biri belə gedir, bax ki bir də buradan gedir. Fikir verəsən, harda kəsişdilər burda? Göstərə bilərsən. Yəni burada kəsişdilər, düzdür? Bura kəsişmə nöqtəsidir. İndi hər ikisi bax burada x-ə niyə 0 qoymuşam? Bax qulaq as mana. Bu xdir, bu da ydir, elə deyil. Bu nöqtənin koordinatları nədir? Bu nöqtənin koordinat. Məsələn bu təki nöqtə kəsişdiyin nöqtəyə A nöqtəsi götürürük. Təki A nöqtəsi götürürük. Bu nöqtənin koordinatlarını soruşsam nə deyəcəksən? Bu nöqtənin birinci x-i deyilir, x-i. Sonra nəyi deyilir? y-i deyilir. Düzdür? Koordinatlar olandı. İndi qulağas. 10 x-i hardadır? Bunun x-i şular x, x oxuna gəlsən. x-i burada 0-dır. Görürsən? Koordinat başlanğıcı 0-dır. Bəs y-i nədir? Elə A-nın özü. Yani bu noktadan koordinatları 0 ve a, 0 ve a. X 0'dı, y a'dı. Bu o demedi ki x'in yerine 0 goyan da y'inin cevabı a olur. Tekrar diyorum, bu o demedi ki x'in yerine, yani bu bu belə belediyede, bu grafiklerin, bu grafiklerde, yani bu grafkin tenliilerinde x'in yerine 0 goyan da y'inin cevabı a olacaq. Başa çıkıyoruz mu? Tamam. İndi artıq biz bu şəkildə ata sileyik, sadəcə bunu izhar eləmək üçün göstərdim bütün üçün. Deməli, OY oxu ilə kəsişir olan x = 0. İndi ha baxın. İndi tənliklərdən görə birinci, ikinci, üçüncü hansında x-in yerinə 0 qoyanda m-in cavabı 2 olur. Aydındır o? Yəni hansında x bax hansında x-in yerinə 0 qoyanda m-in cavabı 2 olur. Yazıb OX oxu üzərində kəsişir. Onda burada y2 sıfırdır. Bildiğin o x oğlu üzerinde kestirilen y2 sıfır olur. İndi bakarsan y2 in yerine sıfır koyanda hansın da m 3 olur? O y oğlu üzerinde kestir. Yani x sıfırdır. x, x yerine sıfır koyarsan. Gör x yerine sıfır koyanda hansın da m zabit 4 olur? O y oğlu üzerinde kestir. Yine yani x yerine sıfır koy. Gör hansın da m zabit 6 olur? Aydın olur. O x oğlu üzerinde y2 sıfırdır e, ee, M'in cevabı 4 olur. Gəlin bu X9 dənə kəsişmə nesil göstereyim. Bax, görürüm bura. Məsələn, deyil X9 dənə kəsişir, düzdür. Bax, məsələn, grafikin biri belədir, biri də belədir. De. İki dənə isə kəsişiblər, bax, burada. Harada kəsişiblər? Apsis okunun üstündə, bax, məsələn, burada. Başqa bir renk görək. Yaşı Mesela Bax, məsələn, burada kəsişiblər, düzdür. İndi bu noktaya koordinatlarını soruşalım. Bu noktaya koordinatı tabii ki, x'in y'dir. Bu nöqtənin y-i nədir? Məsələn deyək ki, harda Bu A nöqtəsinə kəsir Bu nöqtənin şu x-i 0-dır. koordinat parçası 0-dır. Bəs y e, üzr x-i a-dır, x-i y Bəs 0-dır. Yəni funksiyanın cavabı 0 Bu o deməkdir ki, bu grafiklerin kəsişmə nöqtəsinin koordinatları nə oldu? A ilə 0, düzdür? Bunu bir A bir dənə 0. Yəni bu nöqtənin koordinatıdır bu. Bu nöqtənin koordinatı Bu nöqtənin koordinatı nə demək idi? Yəni bu ıı, A və 0 nöqtəsi, bu nöqtənin koordinatıdırsa, yəni bu ıı, kəsişmə nöqtəsinin koordinatlarıdırsa. Onda ıı, bu iki düz xəttin ikisinin də, iki düz xəttin ikisinin də və bu düz xətlərin tənliyində, yəni məsələn bu düz xətlərin hər birinin tənliyində, bu deyəsə mənim düz xətlərin tənlikləri anslardı ki. Məsələn birinci üçün göstərəm. Məsələn biri budur, biri də budur. Gördün? Tənlikləri bunlardır. Misal üçün görəm də. Ya yəni, bu tənliklərində x-in yerinə a-nı yazanda y-in yerinə 0 çıxır. Ha yazıram bunu. Bax, x-in yerində a-nı yazanda y-in yerində 0 çıxır. Amma yəni, o deməkdir ki, bu x-i göstərir, bu y-i göstərir. Başa düşdün nə demək istəyirəm? Bu qədər. İndi bir dənəsini ələbələ yazaq baxın da. Məsələn x-in yerinə məsəl birinci üçün yazaq. Birinci üçün hər iki halı yazaq. XNS toq, XNS toq yəni çəkdi. Nə oldu? Bu da getdi. Qaldı nə? M - 1 vur y = 4-ə. Burda nə oldu bəs? N vur y = nəyə? 8-ə. 8-ə. İndi şular bunu tərəf-tərəfə bölək. Baxın, tənliklər sistemində tərəf-tərəfə bölmək var. Tərəf-tərəfə vurmaq da var. Amma tənliklər sistemində tərəf-tərəfə böləndə və ya vuranda belə toplama çıxma kimi bir-bir eləyənlərsən ha kompleks formada edirsən. Yəni bərabərləyin obşu, obşu ümumi olaraq sol tərəfini aşağıdakı bərabərləyin sol tərəfinə ümumi formada bölürsən. Pataydır amma ümumi formada 1-1 olmaz. Bir də sağını sağına bölürsən ümumi formada. Burda hətən y-lər ixtisar gedir. Nə qalır? m-1/m = 8-a gəl 1/2. tənasub edirəm 2m 2, 2 bərabərdir m-ə e, tənasub eləmişəm. Buradan da m bərabərdir 2. O, deməli x-in yerinə 0 qoyanda m nə oldu? 2 oldu. Yəni x-in yerinə 0 qoymuşdum, m-in cavabı çıxdı 2. Deməli 1 e a aiddir. Gördün? İndi mən birinci üçün y-i də eləyəcəm. Bax, y-i. Buraları silək. Hansını silək? Buraları silək. Buraları silək. Burada yazaq. İndi birincisindən eyni qayda ilə y-nin yerinə 0 qoyaq. Baxın. Y-nin yerinə 0 yazaq. Görək nə olur. Bu gələcək, bu da gələcək. 2x = 4 n + 1 * x = 8. Onda buradan x nədir? 2. Gətir bu da x-in yerinə qoyas bu birsəndə. m + 1 nədir? 8 / 2 = 4. m nədir? 3. Deməli şular y-nin yerinə 0 qoyanda m-in oldu 3 oldu. 1'e e aynı bir aittir. Başa çürük. Benim orada var. E, mesela en beraber iki oldu da deyir. Emin yerine 2 koyup yine tanıyla istemi ki mənim olar. Emin yerine 2 yazıb burada. Bəli. Olar bəli. Ama sen onu neye tapacaksın? Yenə yani müsbət düzdür, e, bətdüzdür, bat düzdür, bəqlağasım. Düzdür. Düzdü. Düzdü. Amma burada bir şey var. Sən yenə gəldin sonra onu da fikrə gəlməlisən. Yəni bir də göz göstərimmi? Deməli oldu 2x / y = 4. M-in yerinə 2 qoyanda obsin oldu bəs 3x üstə gəlsin də 2y düzdür? = 8-ə. Məsələn bunu həll elədik. Tut ki yuxarı vurduq 2-yə. Tərəf-tərəfə kiavrandığı nə olacaq? 4 2 8 - deməli x bərabər nəyə? 0-a. Bəs e, x 0-sa y necədir? Bəs 4. Düzdür? O y oxu üzərində kəsişir. Nə deməyidi? x 0 olmalıdır, düzdür? Görsən x 0 oldu. Və yox da ki elə başa düşmürsən. Deyirsən, mən gəl onu məsəl qrafiklə göstərəm. Məsəl bu bir izdır. x 0-dırsa da o qrafik ona kəsişir. Bilək ki belə bilirsənsə x 0-dırsa nə harda yerləşir? x 0 va xis 0, y 0 olacak, y 4 4 buradır, bax y 4 olacaq x 0 olacaq y 4 oldu 4 va yuxarı bax nöqtə burada da bax bu nöqtə budur bax 0 4 nöqtəsi nöqtə artı yerləşir o y oxu üzərindən keçir kəsişir görürsən nöqtə buradadır deməli bu nöqtədən keçiblərsə deməli burada kəsişiblər də bildin başa düşdün Bəli mənim Mən qatmışdım Tamam, necədirsiz o şəkildə. Amma birinci mənim izah elədim qayda ilə öyrənsən daha yaxşı demək. Tez sürətlə bassan. Elə də eləyə bilərsən, fərqi yoxdur. Belə də deyirlər. Bu doşoqlar eynisidir 33. 34 bayaqları izah elədiyimləndi, amma görə nə izah eləyəcəm. Demək, tənliklər simsiz sonsuz sayı da həlli var deyirsə. Baxın, A-nın 6-ya nisbəti bərabərdir. M-in 12-yə nisbəti bərabər 8-in B-yə nisbətin. İndi fikirlərin. Bir də belə bir şərt var, bax. Gəlin bura tənasüb eləyək. 12 * a = 6 * m. Hər tərəfi 6-ya bölək. Sonra nə edirik? Gətirə M-in yerinə 2a yazım. A 3'dü. A 3 ise M nədir? 6. Gel burada tanası veriyek. M'i yerine 6 yazıb. Tanası veriyek. B beraber de 16 yaz. Demek ki A'nı, B'ni, M'i hamısı tapdıq. Aydan olur. 35 deyilisidir. 36-dən bayaqlar bir dənə yazmışıq, gənc bir dənə yazaq. Sonsuz sayda həlli var deyib. Deməli a üsləgə 1-in a-ya nisbəti x-in qabağındakını, x-in qabağındakını, y-in qabağındakını, y-in qabağındakını c1-in c2-yə. Bu tulları oxuvar, a, deməli nə edəcəksiniz? Bir dəfə bunu həll edirsən. Burdan A-nı tapırsan. İndi burdan əslən ata bassam bilmirəm də. Bir dəfə də, bir dəfə də bu ikisini həll eləyəcəksən. Burdan A-nı tapacaqsan. Sonra ikisi üçün ortaq cavab çıxarırsan, ortaq yəni kəsişdirəsən. Şunu gör. A-dan olur. Yə yani bu cavablarla, bu cavablar üçün ortaq olanı götürərsən. 37-nin sıvadə gəldi 38-ə. Burda nə verir? E, həlli yoxdur deyir. Deməli x-in qabağındakını, x-in qabağındakını. y-nin qabağındakını, y-nin qabağındakını, y qabağında qabağındakın, -qabağındakın, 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 1 var, 2-nin ayı. Həlli yoxdur, nə demək idi? E, bu şəkildə düzdür? Həlli yoxu bu demək. İndi yəni ça tənasüb olan yeri həll edəcəksən, bərabərlik olan yeri. Tənasıb ilə cavab çıxır. Demə A-ya aldığın 2 dənə qiymət müsbət 2, bir də ki mənfi 2. İndi qulaq asın mənə, şo həlli yoxdur deyir. Təbii ki burda səhv olmalı, görürsən? İndi iki cavabın ikisini də götürməyəcəksən ha, yoxlayacaqsan. Məsələn bir dəfə a-nın yerinə 2 qoy, bir dəfə a-nın yerinə 2 qoy. Təbii ki burda yerinə qoy, bütün sırada da bu, burda. Nə olacaq? 3 bölünsün necə? 4 bərabərdir. 2 qoymuşam, düzdür? Sonra Burda qoyana orda. Nə səhv elədim, elə bilməmişəm. 2/3 3/4. 3 bölünsün 3-ə, üç hə, 4-nə də yazmışam. Deyirəm, o düzgün yoxdur. Burda 3-ə 2-dən 1 bölünsün 1 fərqlinə də 2 bölünsün 1. Bu düzgündür bu. Düz və bir-birə bərabərdir, bir də ikidən fərqlidir. Bunu demək istəyirəm, baxın. 1 bərabərdir, 1 fərqlidir ki Düz düzdə bu doğrudur. İnanı yerinə -2 yazaq. Qoy görüm -2 20 olacaq. -1 = -3/1 səhv olma aldı nədən? 2-ni -2-yə böləndə düzdürsən cəbu. Bax -3 = -3. Səhvdir nədən? -1-dən. Bu da düzdür də, bərabər də səhvdir. Deməli a-nın hansı qiymətində olacaq? Burada uşaqlar biz a-nın yerinə 1-də 2 qoymuşuq, eh. Mən getdim bura 1 qoymuşam. Bu 2dir, şoğay burada. 2 necə bərabərdir 1-ə axı? Bu birinci səhv də, ha, bu yanlışdır. Niyə? Çünki 1 bərabərdir 1-ə də, 1. Bu düz deyil axı. Yəni bir-birə bərabər, birdən fərqli. Bu düz deyil də, üçü də bir-birinə bərabərdir axı. Onda çöldü səhvdir. Yəni a-nın iki qiymətini götürməyəcəksən. Bu amma düzdür. Yəni bu düz oldu. Bunu götürəcəksən, bu cavabdır. Yəni a = -2-ni götürəsəm demə. Bildiniz söhbətin nədən gedib, nəyi necə eləmək lazımdır? Ay görə nə uşaqlar sual